son haberlerini izlemek için kanala abone olun ve bildiriş zıngrovunu aktiv edin. Herkese önceden teşekkürümüzü bildiririk. Ötən gecə Ermənistan-Azərbaycan dövlət sərhədinin Zəngilan rayonu sahəsində bölmələrimizə qarşı düşmənin diversiya cəhdinin qarşısı qətiyyətlə alınıb. Bu barədə redaktoraza Müdafiə Nazirliyindən məlumat verilib. Ciddi döyüş itkiləri verən düşmənli kəşfiyyat diversiya qrupu geri çəkilməyə məcbur edilib. PKK terrorçuları Türkiyənin Hakkari vilayətinin Derezik rayonu ərazisində yol inşaatında çalışan işçilərə hücum ediblər. Publikaz Anadolu Agentliyindən istinadən da xəbər verir ki, raket atəşi nəticəsində bir işçi ölüb, ikisi yaralanıb. Milli Müdafiə Nazirliyinin birlikləri isə Hakkari'nin Şəmdənli rayonu ərazisində terror hazırlığında olan iki terrorçunun yerini təsbit edərək zərərsizləşdiriblər. Rusiya Prezidenti Vladimir Putin ile Belarus Prezidenti Aleksandr Lukashenko arasında telefon danışığı baş tutub. Axaras xəbər verir ki, bu barədə Kremlin saytı məlumat yayıb. Telefon danışığı zamanı tərəflər Belarusdakı siyasi vəziyyəti müzakirə ediblər. Lukashenko Putini və Rusiyalıları Xalq Birliyi günü münasibəti ilə təbrik edib. Lukashenko və Putin arasında Dağlıq Qarabağ münaqişəsi ətrafında da müzakirə aparılıb. Dilqən Məskərov ilə Şahbaz Quliyevi Şuşadan çıxararaq Ermənistana aparıblar. Yeni Sabah xəbər verir ki, bunu Dilqən Məskərovun oğlu Kürdoğlu Əsgərov bildirib. Ona da bu xəbəri Beynəlxalq Qırmızı Xaç Komitəsinin Bakıdakı nümayəndəliyindən bildiriblər. Komitə onu da bildirib ki, Dilqən ilə Şahbazı konkretara apardıqları və saxlanma yerini dəqiqləşdirildikdən sonra baş çəkəcəklər və saxlanma şəraiti barədə girovların ailələrinə əlavə məlumat verməyə çalışacaqlar. Azərbaycanın məxsus 2 ədəd pilotsuz uçuş aparatının Ermənistan hava hücumundan müdafiə bölmələri tərəfindən vurulması barədə düşmən tərəfinin yaydığı məlumat yalandır. Pravdas xəbər verir ki, bu barədə məlumatı Müdafiə Nazirliyi yayıb. Bildirilib ki, Azərbaycanın PUA-ları Ermənistan ərazisi üzərindən uçuşlar həyata keçirmir. Qondarma rejimin prezidenti Aray Karturyanın uşaq bağçasında hərbi qərargahın toplantısına keçirilməsi müharibə cinayətidir. Millaz bildirir ki, bunu trendə açıqlamasında Humanitar Təhqiqatlar İctimai Birliyinin sədri Əvəz Həsənov deyib. O bildirib ki, bu hadisə beynəlxalq konvensiyalara ziddir. Ermənilər hiləgərliklə bu üsula əl atırlar. Çünki onlar bilirlər ki, Azərbaycan Silahlı Qüvvələri mülki obyektlərə, xüsusən də uşaq bağçaları, məktəblərə atəş açmır. Araq Qarturyan da buna görə hiləgərlik edib, təhlükəsizliyini zəmanət məqsədi ilə uşaq bağçasında qərargah yaradır. Bu isə birbaşa müharibə cinayətidir. Əvəz Həsənov qeyd edib ki, həmçinin ermənilər doğum evində də hərbi obyekt kimi istifadə edirlər. Bununla bağlı videolar da yayılmışdı. Ermənilər doğum evini hərbi hospital kimi istifadə edirlər. Müharibə qaydalarına görə hərbi hospital kimi istifadə edilən obyektdə mülki şəxslər ola bilməz. Bu qadağandır. Xankəndində şəhər əhalisinin 30% qalıb. Pravdas xəbər verir ki, bunu Qarabağ qazetinin açıqlamasında Xankəndin meri David Sərkisyan deyib. O Xankəndin səmasında zərbə puallarının görünmədiyini də bildirib. Əslində isə Xankəndin ümumiyyətlə yalnız sərbislərin qaldığı qeyd edilir. Hələ bir həftə öncə Xankəndində hazırlanan reportajda şəhərdəki binalardakı mənzillərin hansındasa nadir hallarda işıq yandığı diqqət çəkmişdi. Qeyd edək ki, ondan öncə Ermənistanın Xarici İşlər Naziri Zöhrab Qarabağın 90 min ermənini tərk etdiyini açıqlamışdı. Azərbaycan bundan öncə dəfələrlə Qarabağdakı erməni əhalinin özünün vətəndaşları olduğunu və onların təhlükəsizliyini hər cür şərait yaradacağını açıqlayıb. Ermənistanın hazırki başnaziri Nikol Paşinyanın hələ deputat olarkən parlamentdə etdiyi çıxışın video yazısı üzə çıxıb.
Ağras xəbər verdi ki, söz gedən videoda Nikol Paşinyan parlament tribunasından deputatlara səslənərək deyir: "Gəlin Azərbaycana məxsus torpaqları onların özlərinə qaytaraq. Mən bunu sizə rəsmi olaraq elan edirəm. Bu onların torpaqlarıdır." Qeyd edək ki, Paşinyan bu çıxışından 2 il sonra hakimiyyətə gəlib. Əslində onun qəzet redaktoru olarkən də mövqeyi bu cür olub və yalancı erməni tarix haqda həddən artıq ağır ifadələr işlədi. Paşinyan Qarabağ planını, işğalı, yalancı erməni tarixi uydurulmasını və Rusiyanı erməni xalqının faciəsi sayıb və bundan əl çəkməyə çağırıb. Hakimiyyətə gəldikdən sonra isə Qarabağ planı və Rusiyaya qarşı böyük kampaniyaya başlasa da, yalancı tarix və işğalda səhifələrində daha artıq patriot olmaqla özünü yandırdı. Ali Başkomandan İlham Əliyevin Şuşaya bir nəfəs qədər yaxın olmağımızı bəyan etməsi Azərbaycan ordusunun Yuxarı Qarabağda son günlər inamla irəlilədiyindən xəbər verir. Pravdazın xəbərinə görə bunu Milli Məclisin deputatı Vüqar Bayramov deyib. Vüqar Bayramov bildirib ki, Şuşanın relifi, yerləşmə mövqeyi, strateji olmaqla yanaşıb bu qədim Azərbaycan şəhərinin işğaldan azad edilməsi üçün taktiki hərbi yanaşmalar vacibdir və bu da həyata keçirilməkdədir. Şuşaya nəzarət Qarabağa nəzarət edir. Ordumuzun nəfəsi artıq Şuşa şəhərindədir. İnanırıq ki, tezliklə bizim üçün qürur mənbəyi olan Şuşa şəhəri işğaldan azad olunacaq. Bu, Azərbaycan üçün yeni mərhələnin başlanğıcı deməkdir. Qarabağ Azərbaycandır. Azərbaycanda 30 mindən artıq erməni vətəndaşı kimi yaşayır. Nə üçün bugünə qədər onlar televiziya ekranlarından yaxud tanınmış saytlardan erməni xalqına müraciət edib, həqiqətləri, baş verənləri izah etmirlər? Nə üçün erməni analarına balalarının ölümə göndərilməsinin əleyhinə çıxmağa çağırmırlar? Pravdazın xəbərinə görə onu hüquqşünas Aslan İsmailov deyib. Axı onların ailələri bu ölkənin ən varlılarından, bu dövlətin ən çox xeyrini görənlərdəndir. Bunu xahiş etmək, hətta tələb etmək bizim haqqımızdır. Əgər onlar doğrudan da özlərini bu ölkənin vətəndaşları sayırlarsa, bu ölkənin mənafiyini güdürlərsə, mövqeylərini bildirməlidirlər. Hardadırlar Ramiz Mehdiyevlər, Əli Həsənovlar və digərləri? Aslan İsmailov sual ünvanlayıb. İlk öncə bir neçə il öncə onu zabit kimi cəbhə bölgələrinin birində xidmət keçdiyini xatırladaraq yenidən hərbi forma geyisəydiniz və istiqaməti özünü seçsəsi olsaydınız, hansı bölgədə döyüşmək istərdiniz sualına cavab istəmişik. Milli Məclisin deputatı Fazil Mustafa cavabında bildirib ki, daha çox tərtəl istiqamətindəki mövqeylərə bəllidir və məmnuniyyətlə zabit kimi dağımtı komandiri olaraq döyüşə qatılardı. Təsadüfən komandiri olduğunuz tağım işğalçı ölkənin baş nazirini xanımı Anna Akopyanı əsir götürsəydi, ona hansı sualı verərdiniz? Sualına isə, bizim işimiz döyüşmək olardı, əsirlərə sualı başqa qurumlar verirlər, cavabı ilə kifayətlənib.